Zəlzələdən əziyyət çəkənlərə dəstək məqsədilə Göyçay və Ağdaş rayon icra hakimiyyətləri də yardım aksiyaları təşkil edib. Bugün Göyçay rayonu icra hakimiyyətinin xətti ilə 100 isitmə sobası, 20 generator və yataq dəstləri, sakinlərin təqdim etdiyi isti geyimlər, həmçinin müxtəlif zəruri əşyalar dolu yük maşını paytaxta çatıb. Ağdaş rayon icra hakimiyyətinin xətti ilə gətirilən humanitar yardıma isə 40 generator, 120 qızdırıcı soba və zərurət olan digər mallar daxildir. Yardımlar paytaxtdakı məntəqəyə təhvil verilib. Ağdaş rayon icra hakimiyyətinin xətti ilə humanitar yardım gətirmişik. Bura 40 ədəd generator gətirilib, 120 ədəd qızdırıcı sobalar gətirilibdir, 150 ədəd yorğan, 150 ədəd döşək, 150 ədəd ədyal, 150 ədəd balınç və külli miqdarda isti geyim əşyalar gətirilibdir. Və bundan sonra da bu humanitar yardımlarda biz həmişə iştirak edəcəyik. Ağdaş sakinləri də bugünlərim 2 tırdan yuxarı çoxlu miqdarda əşyalar yığıblar və onların da çatdırılması sabahların gözlənilir. Bu günlərin biz Göyçay rayon icra hakimiyyəti başçısının təşəbbüsü ilə 100 ədəd isitmə sobası, 20 ədəd 3.5 kilovatlıq generator, yataq dəstəyi və digər əşyaların gətirib burada verilməsi təmin olunub. Lakin əhalimiz tərəfindən də könüllü olaraq yığılmış əşyalar, lavazimatlar hamısı günü sabahların bura gətirilib təqdim olunacaqdır. Və bundan sonra da biz Göyçay sakinləri və o cümlədən Göyçay icra hakimiyyəti tərəfindən zəlzələdə əziyyət çəkmiş Türkiyə qardaşlarımızın yanında olacaq.